Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehrvan Əliyeva Bakının Sabunçu rayonunda Azərenerji Açık Səhm Dar Cəmiyyətinin yeni tikilən Böyük Şor yarımstansiyasının açılışında iştirak ediblər. Yeni tikilən Böyük Şor yarm stansiyasının gərginliyi 220-110-10 kilovoltluq, gücü isə 750 megavatdır. Yarm stansiyanın müasir idarəetmə sistemi ilə təchiz edilən mərkəzi idarəetmə otağında iş prosesinə real zaman rejimində nəzarət olunması və göstəricilərin Azerenerji açıq səhmdar cəmiyyətinin SCADA sisteminə ötürülməsi məqsədi ilə mikro SCADA sistemi quraşdırılıb. Qırmızı İstansiya paytaxtın Sabunçu, Binəqədi, Nərmanov və Nizami rayonlarında yerləşən bir sıra mövcud və tikilməsi planlaşdırılan iri infrastruktur obyektlərinin sosial sənaye müəssisələrinin və əhalinin dayanıqlı elektrik təchizatını təmin etmə baxımından mühüm əhəmiyyətə malikdir. Bu yarımstansiya Abşurun enerji qovşağıını qidalandıran 220 kilovoltlu xətlərin və yarımstansiyaların yüklənməsini aradan qaldıracaq, xətlərdəki itkiləri azaldacaq, enerji qovşağının sxem etibarlılığını və yük götürmə qabiliyyətini artıracaq. Bu yarımstansiya eyni zamanda mövcud 110 kilovoltluq yarımstansiyaların qidalanma sxemlərini təkmilləşdirəcək. Tikilməsi nəzərdə tutulan yeni 110 kilovoltluq yarımstansiyaların enerji sisteminə qoşulması məsələlərini həll edəcək. Yeni yarımstansiya qurularkən perspektiv sosial iqtisadi inkişaf əhalinin artan tempi də nəzərə alınıb. Yaxın vaxtlara qədər Bakının mərkəz hissəsinin şimal zonasının elektrik enerjisi ilə təchizatı Xırdalan yarımstansiyasından çıxan xətlər və 8 yarımstansiya vasitəsilə həyata keçirilirdi ki, bu da istehlakçıların keyfiyyətli elektrik enerjisi ilə təchizatında bəzi çətinliklər yaradırdı. Böyükşor yarımstansiyasının istifadəyə verilməsi ilə bu məsələ artıq həllini tapıb. Yarım stansiyada 3 müasir transformator quraşdırılıb. Mövcud 2-ci Höfsan və 3-cü Ramana hava xətlərinin yarım stansiyaya giriş-çıxışı təmin edilib. Hazırda binəqədi yarım stansiyasının yüklənməsini azaltmaq və etibarlılığını yüksəltmək məqsədi ilə bu yarım stansiyaya kabel xətlərinin çəkilişi davam edir. Son 2 ilə qədər Bakıda və Abşeron yarımadasında cəmi 5 ədəd 220 kilovoltluq yarım stansiya fəaliyyət göstərirdi. Onların 4-ü istismar müddətini başa vurmuşdu. Ötən 2 ildə isə böyük Şor yarım stansiyası və Şimal elektrik stansiyasının ərazisində qapalı tipli 2 yarım stansiya tikilib. Beləliklə, Bakı şəhərindəki 220 kilovoltluq yarım stansiyaların sayı 7-yə çatdırılıb. Eyni zamanda, istismar müddətini bitirən sistem əhəmiyyətli 220 kilovoltluq 4 yarım stansiyadan ikisində Müşfik və Xırdalan yarım stansiyalarında yenidən qurma işləri tamamlanıb. Nizami və Hövsan yarım stansiyalarında isə işlər yaxın vaxtlarda başa çatdırılacaq.